9 mart buraxılış imtahanında istifadə olunan 34 nömrəli suala baxırıq. Deyir ki, tərz hərəkət zərfinin təsriflənməyən feilə aid olduğu nümunələri müəyyən edin. Deməli biz burada tərz hərəkət zərfini tapmalıyıq və həmin tərz hərəkət zərfinin təsriflənməyən feilə aid olduğunu müəyyən etməliyik. Gəlin baxaq. Tamamilə xəbərsiz idi ki, necə gəliblər. Burada tərz hərəkət zərfi yoxdur. Tamamilə kəmiyyət zərfidir. Və təsriflənməyən feil də yoxdur. Bunun üçün də bunu çıxırıq. 2-də deyir ki, belə danışmağın heç bir əsası yoxdur. Burada belə ilə bəzən qarışıq salınır. Yadınızda saxlayın ki, belə əvəzlikdir. Sadəcə olaraq tərz hərəkət zərfini əvəz edir. Necə, nə cür danışmağın? Belə danışmağın. Tərz hərəkət zərfini əvəz edir. Lakin bu əvəzlikdir. Bunda çıxırıq. 3. Onlar ev yiyəsi ilə gülə-gülə salamlaşıb içəri keçdilər. Gülə-gülə. Baxın, gülə-gülə bu feili bağlamadır. Təkrarlanan A-lar, ə-lər. Bunlar feili bağlamadır. Gülə-gülə. Nəyə deyədə? Bir də necə, nə cür, nə tərzdə deyə bilərik. Lakin bu feili bağlamadır. Tərz hərəkət zərfi deyil. Salamlaşıb da feili bağlamadır. Sadəcə olaraq orada gülə-gülə olduğu üçün, yəni feili bağlama olduğu üçün sualın şərtini ödəmir. Elə cavabımız 4, 5, 6 qalır. 4-də deyilir ki, Şuşada çiyin-çiyinə döyüşdüyü dostlarını heç vaxt unutmurdu. Burada çiyin-çiyinə nə tərzdə, necə, nə cür, nə tərzdə çiyin-çiyinə döyüşdüyü də feili sifətdir. Çiyin-çiyinə döyüşdüyü feili sifətinə aid olur, tərkib daxilində işlənmiş olur. Elə 4-ü götürürük, düzdür? 4-ü götürürük. 5. Öz uğurlarından iftixarla danışan. Sədr indi susunmuşdu. Burada iftixarla tərz hərəkət zərfidir, feili sifətə aiddir. Bunlar tərkib gedir. Öz uğurlarından iftixarla danışan. Tərkib gedir. Eyni zamanda 4 də elədir. Şuşada çiyin-çiyinə döyüşdüyü. Aydındır. Aslı tərəfinə aiddir. Hər iki nömrədə aslı tərəfinə aid olacaq. 5-i də götürürük. 6. Burada dilicu tərz hərəkət zərfidir. Təşəkkür edib də edərəkdir. Feili bağlamadır. Feili bağlamaya aid olduğu üçün bu da sualın şərtini ödəyir. Bunlar tərkib yaratmış olur və təsriflənməyən feilə aiddir. Cavabımız olur 4, 5, 6. C bəndi.